Azərbaycan ordusunun zabit, gecir, əsker və çavuşlarının şücayəti ilə son xətt yarıldı. Havada üstünlüyümüz bizə əlverişli şərait yaradırdı. Ermənistan ordusunun manevr qabiliyyətlə, yaxınlaşma yollarının hər biri izləndirildi. Azərbaycan ordusu günü-gündən irəliləyirdi. Düşmənə layiqin cavab vermək bizim bir nömrəli vəzifə borcumuzdur. Bunun üçün gərək düşməni yaxşı tanıyasan, bunun üçün düşməni əraziləri yaxşı tanıyarsan, düşmənin geri çəkilməsi, bizim bölmələrini irəliləməsi hər bir hərbi qulluqçu da ruh yüksəkliyi yaradır. Qarabağın baş tacı olan Şuşanı işğaldan azad edəndən sonra hər bir Azərbaycan zabiti kimi mən də sevinirdim Qələbəni xalqımızın dəstəyi ilə qazanmışıq. Bu əskəri də, bu zabiti də, bu hərbi qulluqçuları da, giziri də böyüdən Azərbaycan anasıdır, Azərbaycan atasıdır. Azərbaycan xalqıdır. Ən böyük sevincisi o idi ki, biz torpaqlarımızı işğaldan azad etmişdik. Vətən uğrunda Füzulinin azad olunması, Cəbrəlinin azad olunması, Vətən müharibəsi iştirakçı medalına tərtib olmuşam. Xidmətlərimə görə pensiya alıram. Çox xoşbəxtdir ki, bu qələbədə bizim də kiçik bir payımız oldu.